deyim də, Azər Mirzəyevin bu haqsızlıqları ilə bağlı, qanun pozuntuları ilə bağlı mən öz xəbər saytımda və digər xəbər saytları dəstək olaraq bu həmin Azər Mirzəyevin qanunsuz əməllərini işıqlandırmışıq, ictimaiyyətə çatdırmışıq. Bununla bağlı Azər Mirzəyev dəfələrlə mənim haqqımda şikayət qaldırır. Lazım olan qurumlara kimi, hətta bu yaxınlarda beynəlxalq Mətbuat Şurasına mənlə şikayət vermişdim, mən oraya gecmişdim. Mətbuat Şurasında Ailə xanımda mənlə deyil, şikayət üçün də aparmışdım vətəndaşı. Mətbuat Şurasının işçiləri mənə qarşı orada haqsızlıq elədilər, çox böyük haqsızlıq elədilər. Kimlər var idi, Emin müəllim? Orada haqsızlıq eləyənir, valla mən heç onlara maraqlanmıram, belə maraqlanmaq istəmirəm belə o adamlara. Çünki mən onları bu günləri cəmiyyətdə, ictimai, belə deyək də, özlərinə jurnalist deyilər, belə insanları jurnalist kimi tanımıram və tanımaq da istəmirəm. Çünki bu günləri onlar vətəndaşın problemini dinləməkdənsə, onlar vətəndaşın problemini dinləmədilər və bir anlıq bir kəlmələri oldu ki, mən bildirəndə və mənim əlində bu kimi faktlar var, bildirirlər ki, bizə o faktlar lazım deyil, bizə vətəndaşın problemi lazım deyil, bizə sadə olaraq sənin yazılıqların lazımdır və sən öz yazılıqlarına görə cavab verməlisən, sən niyə xəbər saytında unvan göstərməmsən? Mən buradan səslərdən birbaşa Mətbuat Şurasının rəhbərliyinə bildirmək istəyirəm ki, əgər ki, bu gün mən Mətbuat Şurasından çıxıramsa, mənə pul, rüşvət niyə təşkil edirsiniz, niyə pul verirsiniz mənə? Bəli, səs yazılar məndə var, nə vaxt istəsəni təqdim edə bilərəm, şahidim olublar, bu vətəndaşlar şahidim olublar, görürlər, hətta orada kamera var, nəzarət kamerası, nəzarət kamerası, hətta həyatda orada nəzarət kamerası var, əgər ki, mühafizə orqanları həmin bu məsələyə qarışsalar, nəzarət kameralarını tələb edəsələr, həmin nəzarət kameralarını düşürsə, çox şüman ki, onlar deyəcək, işləmir, işləmirsə, bəs niyə nəzarət kameraları qoyulur orada? Və mənə pul təşrif olundu orada, 50-li, 100-li belə, demək olar ki, 300-ə yaxın idi, təxminən belə deyək də, var idi, pulu görürdüm, pul təşrif edir, yox, dedim götürmürəm, istəmirəm, lazım deyil, yox, götür ora bura, dedim istəmirəm. Bu da bizim Mətbuat Şurasının jurnalistlərə verdiyi dəstək. Mətbuat, üzr istəyirəm, Mətbuat Şurasında sizə pul təklif edir. Bəli, Mətbuat Şurasında, həyətdə, Mətbuat Şurasından biz, belə deyək də, iclasdan çıxandan sonra mənə pul təklif olundu və mənə bildirildi ki, Azər Mirzəyev haqqında təksib yaz, mən bildirdim, onlar çox düşdülər üstümə, mən bildirdim ki, sən dillərsən çox danışdın, çox belə özünü aparaqsın, sən haqqını şikayət qaldırarım, bu mağaza orqanlarına zəng vurub sən haqqında cinayəçi qaldırıb ora bura. Dedim ki, ürəyiniz nə istəyirsə eləyə bilərsiniz, mən bu gün burada təkəm. Və fikirləşməyin ki, bu gün əlim bir emini vurmaqla siz bununla da bu məsələni həlli yolunu tapmış olarsınız. Xeyr, bu gün əgər mən emin əhv olunaramsa və yaxud da mənə qarşı digər böhtanlar şəhər xarakterli hansısa bir yazılar və yaxud da cinayəşi qaldırılacaqsa, məndən sonra digər eminlər ortalığa çıxa bilər. Mən buradan səslərlə birbaşa Mətbuat Şurasının rəhbərliyinə. Orada oturan Müşfiq adı, orada şəhət var idi. Abbasım. Mənə deyir, mən 17 ildir, bilmirəm, 30 ildir deyir, mən işləyirəm Mətbuatda. Mən buradan birbaşa səslənirəm Mətbuat Şurasının əməkdaşları. Orada Müşfiq Abbası da, digərləri var idi orada, adları yadına çıxıb. Əflatun müəllim iştirak edir. Əflatun müəllim məni gördü və mən Əflatun müəllim bildirdi ki, mənim gedəsi yerim var, mən çağırıqlar və siz düzsünüzsə həmin bu prosesdə, siz sözünüzü deyə bilərsiniz orada. Əflatın məlumdan buna bağlı danışığımız oldu, başqa Əflatın məlumdan söhbətimiz olmayıb. Ondan sonra Azər Mirzəyev məni Başkəhər Başmütəkəkçi Cinayətkarlığı Qarşı Mübarizə İdarəsində mənlə şikayət bildirdi və Başkəhər Başmütəkəkçi Cinayətkarlığı Qarşı Mübarizə İdarəsində çağırıldım. Və orada mənə bildirildi ki, Azər Mirzəyev səndən şikayət verib və sən Azər Mirzəyev haqqında belə-belə yazmışsan və Azər Mirzəyev bu yazılarında fikirlərini bildirib, mən də qeyd elədim ki, Azər Mirzəyevin yazıları tamamilə səhv və yanlışdır. Ondan sonra mən Lənkəran rayon pol şöbəsindən zəng vurulub və oradan da mənə bildirilir ki, bəs Azər Mirzəyev şikayət bildirib sizdən və digər orqanlara şikayət bildirib. Sizə Hirkan, bu şikayətçilərdən bağlı Hirkan Milli Parkına gedərkən, mən Hirkan Milli Parkına üzr istəyirəm, gedməmişəm. Bəs o rüşvət görüntüləri var, onlar da başlayır. Hirkan Milli Parkına gedməmişəm, Hirkan Milli Parkına vətəndaş Əliyev Hürmət Şabanoğlu mənə şikayət güyə vermişdi. Bəs Hirkan Milli Parkında ağaclar kəsilir, yaşılıqlıları, bəs Azər Mirzəyev qənim düşüb. Onunla bağlı bir material göndərdi. Həmin material əsasında da mən onun fikirlərini aldım, yazı informasiya məndə durur.
Və həmin əsasla da mən Hikam Milli Parkına getdim Azər Mirzəyevin fikirlərini öyrənməkdən ötəri. Azər Mirzəyev bu günləri təsdiq danışır ki, deyir, hətta dönə-dönə deyir ki, çəkinmədən deyir ki, emin haqq gələri məndən pul istəyib, rüşvət tələb edib. Xeyr, elə olmayıb. Mən getmişəm, Azər Mirzəyevə bildirmişəm, sizin haqqınızda şikayət var, problem var, yaşlılıqlarla bağlıdır. Azər Mirzəyev bildirir ki, mən baxmaq istəmirəm, mən baxmıram da. Onu verin, məndə həmin çəkiliş var idi. Mən o çəkilişi onun üçün qoymaq istədim ki, bəs fikirləri dinləyin. Deyir ki, bunu qoyun, bizim hüquqşünas baxacaq buna, sizə fikir bildirəcək. Və bununla bağlı mən həmin video çəkilişi, məlum məsələçi verdim, dedim, baxın, fikirlərinizi bildirə bilərsiniz. Bəs sizə niyə rüşvət verirdilər? Mənə rüşvət, orada kadrda baxmısınız, orada rüşvət təşrif edir, bildirir ki... Rüşvəti verən kimdir siz orada? İsmail Kamaloqdu. Orada hansı vəzifəni daşıyır? Baş mühasibdi orada. Gəldilər orada yoxlama, deməli çıxartdılar köhnə ağacları 10 ilin, 15 ilin. Ağaclarını çıxartmışdılar. 10 ilin, 15 ilin ağaclarını çıxartdılar. Sonra biz onu şey elədik, atqaz elədik, sonra Nazirədən gəldilər, yenə həmin şeyi qoydular, köynə ağacları, köynə kötükləri, çürükləri, hamısını çıxartdılar. Mənə verilən köynə bir quru ağacın gətirdilər, yazdılar, mənə işlik yazdılar onu. Yıxılmış ağacları, hamısını gətirdilər, yazdılar, qoydular mənə verilən. Nə qədər cərimə yazdılar sizə? Mən bilən qədər 700 idi, 800 mat idi, nə qədər. Ödəmişsiniz onu? Yox, ona mənə dedilər ki, əgər şikayət eləsən, biz səni bəs bu cərməni... Onu deyək, biz atacaq köynə. Kötü, deməli, çürümüş kötüklə, mənə də oynamanı məcəl edəm. O çürümüş kötüklə adam işdən çıxartmazlar. Deməli, bu qırıntıdır. Bu qırıntıdır. Qarı qarası dedi, bax, bunu işdən çıxartıblar. Sizə dedilər ki, əgər şikayət eləsən, cərməni ödətdirəcək, hə? Bəli, bəli, bəli. Şikayət eləsəz, ödətməyəcəksiniz. Bəli, bəli, bəli. İndi bugün şikayət edirsiniz, yəqin ki, o cərməni... Əlbəttə, mən şikayət edirdim. Mirzəyev gələndən sonra baş verdi də bunlar. Bəli, Azər Mirzəyev necə gəldi? Köynə müdür mənə deyərdi ki, ayna, sənin kimi 5 kişi olsaydı, bizim üçün bas idi. Necə Azər Mirzəyev gəldi? Sayın Mikailov, Aleydər Muradov, deməli, qaynatamı toyunları da öndürüblər puluna, deməli, pul veriblər ki, içəri girməyiblər, ona görə də mən şikayət etdiyimə görə bunlar mənlə düşüblər. Düşüblər mənlə, mənim görən gözü yoxdur. Deməli, Azər Mirzəyevə kömək edirlər ki, mən içəri girməliyəm. Bir dənə daxma dəyək ki, sən mənə 2000 lira pul verəcəksən. Daxmanın gördüyü ağır yaşlı, 2000 lira sənə nə üçün verməliyəm? Mən özü bir daxmada yaşayıram. Dedi, yox, yox, sən 2000 lira pul verməsən, sənin işin pis olacaq. Dedim, mənə aid deyək heç bir şey. Hələ o işdən əlaqədə gəldi, iclasda gəldi, tədbir keçirdi, tədbirdə ani sürətdə dedi ki, mənə bir sürətdə mənə dedi ki, sən ermənisən. Yox, ağac kəsən ermənidir. Erməni özüdür, cəmatın. Şükür Allahım, mən ağac kəsməmişəm, birinci erməni olum. Ağacı kəsən də özü olub, özü də indi ağac kəsənlərin də arxasında özü qalır, erməni də elə özüdür, öz adı da özünə qoyub. Mənə erməni dediyinə görə, üzr istəyirəm, söyləyirəm, bu Azərbaycan Respublikasının prezidentinə, mən qəflati olaraq gələn kimi Azərbaycan Respublikasının prezidentinin qəbuluna göstərir, teleqram alıb, İlham Əliyev cənablarına. Bax, bu canlı teleqramadır. İlham Əliyev cənablarına burada teleqrama vermişəm. Lənkəran şəhər icra hakiminə teleqrama vurmuşam. Mən sürüşlə qəbul edim. Mən öz vətəndaşlığımdan etiraz edirəm. Nəyə görə o kimdir ki, azca bir rəhbər, saha rəhbəri, gəlsin mənə erməni adını qoysun. Mən özüm 40 yaşdayım, 50 yaşdayım. Şey. Lə, o da erməni. Mənə erməni adı qoyur. Mən erməni olsa qoyur, məni gülələsinlər. Yəni Azər Mirzəyevin xətrinə dəyir. Azər Mirzəyevin bilmirəm arxasında kimlər durur. Azər Mirzəyev kimə arxayındır, ürək istəyəni güllələtdirir, ürək istəyəni işdən çıxardır, ürək istəyəni şəhər beytanla hədəlir. Necə idi Azər Mirzəyev olur? Azər Mirzəyev 2016-cı ildə gəlir. Azər Mirzəyevin hökmləridir. Astara rayon məhkəməsi Azər Mirzəyevə hökm açıb. Yəni, onun üzərində bu qədər hökmlər var? Bəli, bu qədər 18 dənə vərəqdir. Azərbaycan Respublikasının Astara rayon məhkəməsi Astara rayon prokuroru Zakir Sanatov onunla bağlı cinayətçi qalır. 178 dəladuzluqla bağlı ona cinayətçi yazıb dövlətin. Amma heç birində hələ yoxdur da ona qarşı, yəni heç nə eləmir, tədbir görülmür. Heç biri onun bana bağlı tədbir görülmür. Azər Mirzəyevin haqqında Astara rayon prokuroru onun üçün cinayətçi yazdırıb. 259.2-259.2.4 259.3-4-cü maddə, 178-ci dərəcə, 108-ci maddə Azərbaycanın nə qədər maddələr var, hamısı qoyulub Azər Mirzəyevə. Bu adam genə də işləyir. Bu adam başdan əyə saxtakardır.
Bu adam özdəki bunun diplomu da saxtadır. Bunun hərbi bileti də saxtadır. Bunu dövlət vəzifə qulluğunda necə dövlət qulluqçu necə işləyə bilər bu adam?